Əziz dostlar, artıq qonağımız bizim ona təqdim etdiyimiz çaydan bir yudum aldı, boğazını yaşələdi. Demək ki, biz söhbətə başlaya bilərik. Azərbaycanda bilirsiniz ki, çay sadə bir içki deyil. Bu bizim mədəniyyətimizdə, bu bizim tariximizdə, bu bizim xoş günlərimizdə, məişətimizdə, dostluq münasibətlərimizdə, hətta elçiliyimizdə çox belə bir rəmzi xarakter daşıyır. Özünə bir hörmətli yer saxlayır. Ona görə biz də masa arxasına keçib, qarşımıza pürrəngi bir çay süzüb, elə çay ənənəsindən, çay mədəniyyətindən, çayın dəyərindən danışacağıq. Bəli və əziz dostlar, efirimizin dəyərli qonağını istəyirəm sizə təqdim edeyim. Tarix elmləri doktoru, professor, etnograf Təvəkkül Səlimovdur qonağımız. Təvəkkül müəllim, hoş gəlmisiniz. Hoş günlərə gələk inşallah. Necəsiz? Əlhamdülillah, şiş olsun bu günümüzə. Mən də bu gəlişim münasibəti ilə bununla əlaqədar bizi izləyənləri, hər kəsi salamlayıram. Onlara sabahın xeyir deyirəm. Həmişə sabahları belə xoş, xoş məramla, xoş istəklə, xoş niyyətlə asılsın. Təşəkkür edirik. Və işi necə başlarsan səhər? Hə. O avandına gedər, axıra qədər o cür. Ona görə də gəli yuxudan durdun, birinci növbədə əlvi ağzıvi, nə bilim, yuvandan sonra mütləq çay içməlisən. Çay içəndən sonra hər şey sahmana düşür. Ona görə hər kəsə ətirli, dadlı Azərbaycan çayından dadmağı məsləhət bilirəm və vacib sayıram. Bu çıxışdan sonra necə qaldırıb bu armudu stəkanı bir yudumu çaydan içməyəsən? Təvəkkül müəllimin çaya həm də bir başqa münasibəti var, əziz dostlar. Çünki bunu yəqin ki, onun yaxın çevrəsi, onu yaxından tanıyanlar bilir. Təvəkkül müəllim çayçı ailəsində böyüyüb, çayçı maaşı ilə, qazancı ilə böyüyüb və biz bilirik ki, hər bir sadə Azərbaycanlının həyatında çayın bir yeri var, amma Təvəkkül müəllim üçün bu bir başqa məna daşıyır, dəyər daşıyır. Nədir sizin üçün çay? Yəni, bu mənada özünüz açıqlayasınız istəyirik. Siz birini dediniz, birini demədiniz. O birilər sizə saxladıq da. Sizi demək üçün sizi çağırmışıq. Deməli, mənim atam uzun illər boyu çayçı işləyib. O vəfat edəndən sonra məndən böyük qardaşım Hənifə adı olub, onun adı Hənifə idi, o da çayçı işləyib. O da çayçı işləyib. Ona görə onun ailəsi də çayla dolanıb, belə demək caizsə. Və mən hər dəfə rayonlara gedəndə, Bakının ayrı-ayrı bölgələrini gəzəndə, çayçıları görəndə onlara böyük rəğbət bəsləyirəm, onlara böyük rəğbətlə baxıram. Çünki atam çayçı işləyəndə, mən də insanların qabağına çay aparıb qoymuşam. Qardaşım çayçı işləyəndə, mən də bu işi, yəni qardaşıma kömək eləmişəm, hər kəsin keyfi kök olsun deyənə onlara çay paylamışam. Bu mənada çayçılıq peşəsi mənim üçün çox əzizdir, çox yüksəkdir və hər kimin ki, bugün çayda, çay işində rolu var Azərbaycanda, onları alqışlayıram, təəssüf eləyirəm ki, bugün Azərbaycanda çayın istehsalı xeyli düşüb aşağı. Halbuki zamanında, Sovet hökuməti vaxtı, Sovetlər vaxtında SSR miqyasında istifadə olunan, işlədilən çayın 8-10%-ni Azərbaycan verirdi. Təvəkkül müəllim, o qaldı SSR dövründə. Gəlin qayıdaq bu dövrə. Yox, bir söz, nostalji hisslər, məsələn, biz yaşlı adamları tərk eləmək istəmir. Bu bir, ikinci də... Siz yaşlısınız, deyirsiniz özünüzə, mən inanmıram. Siz olaraq pragmatik, qədər pragmatik insansınız. Maşallah, cavan oğlan kimisiniz. Maşallah, Təvəkkül müəllim, çayın Azərbaycanlılar üçün bir başqa bir dəyəri var. Özü çox unikal bir içkidir. Qışda isti çay isidir səni, yayda isə sanki dərini tərlədir səni, sərinlənirsən ondan. Çox unikal bir şeydir. Maraqlıdır ki, Azərbaycanda bu çay mədəniyyəti, çay sevgisi nə zamandan gəlib, hardan gəlib? Bəli, bəli. Deməli, Azərbaycanda çayın kütləvi surətdə yayılması 19-cu əsrdəndir. Kütləvi surətdə yayılıb. Lakin ondan çox-çox qabaq orta əsrlər dövründə, hətta məlumatlar var ilk orta əsrlər dövründə artıq Azərbaycanda çay mədəniyyəti olub. Lakin çay çox dəyərli olduğuna görə hər ailə onu istifadə edə bilmirdi. 19-cu əsrdən etibarən o kapitalist münasibətləri, tarixçi kimi cümlə işlədim, kapitalist münasibətlərinin inkişafı bütün sahələrdə proqresə, inkişafa səbəb olduğu kimi çayçılığın inkişafına da gətirib çıxardı və ilk olaraq rəsmi
rəqəmlərdə yazılır ki, Azərbaycanda 1913-cü ildə demək, çayın istehsalına keçib, çay istehsalına başlanılıb. 1930-cu illərdə isə 37-ci illə Azərbaycanda çay zavodu tikilib. Və artıq çay Azərbaycan milli sərvətlərinin inkişafı yolunda özünə yol açırdı. Və nə qədər yüzlərlə insanlarımız Cənub bölgəsində, Lənkəranda, Astarada, Masallıda, şimal tərəfdə Qaxda, Balakəndə, Zaqatalıda və digər yerlərdə çayçılıq inkişaf etməyə başlamış. Və mən yenə də o sözə qayıdıram ki, Azərbaycanda çayçılığın inkişafı həm də ölkə iqtisadiyyatının inkişafına təkan verər. Və Cənab Prezidentimiz dəfələrlə müəyyən sahələr var ki, Azərbaycanda iqtisadiyyatın inkişafı yolunda onların artırılması, onlara doğru gedilməsini həmişə bizə tövsiyə eləmiş və o cümlədən də çayçılıqla da əlaqədar. Təvəkkül müəllim, siz çay-çay ailəsində böyümüşsünüz deyə mən indi istəyirəm ki, çayla bağlı sadə suallar verib sizdən o incəliklərlə bağlı bildiklərinizi xəbər alaq. Demək, öncə söyləyin bizə görə ki, yaxşı çay hansı çaydır və necə tanınmalıdır? Demək, mən göz açmışam, yaxşı çayla bir qədər keyfiyyəti aşağı olan çayın fərqinə varmışam və bunu öyrənmişim. Birinci növbədə çay dəmə qoyulanda onun ətri çıxmalıdır. Amma indi o qədər süni ətirlər vururlar ki, təbəkkür edəm. Onda necə bilək ki, o yaxşı mən artıq zamin dura bilmərəm ki. Siz zamin təbii ki, demirəm ki, durun. Bilirsiniz necədir? İnsanın vicdanı olsa, o ərzaq məhsullarını ki, başqaları qəbul eləyir, ona haram mal qatmaz, haram məhsul qatmaz. Əgər çayın tərkibində bugün ximikat vırırlarsa, onun rəngini artırırlarsa, ətrini, suyunu yoluna çörəyinə haram qatılmaqdır. O artıq başqa söhbətdir. Yaxşı, bəs parça çay yoxsa toz halında çay hansı daha keyfiyyətli hesab edilir? Necə? O var olur çay məsələn qutunu açır. Paça çay. Böyük parça çaydır və hətta olur toz kimidir, belə narındır. Yəni biri deyir ki, o parça olan gülün daha belə önəmli yeridir. Namizədlik dissertasiyamı Gürcüstanda müdafiə eləmişəm. Az çox Gürcüstana bələd adamam. Çox tez-tez gedib gələrdim orada. Orada mən gördüm ki, çayın bax belə ləçəyi yarım barmaq qoydu. Təbii çaydır, ancaq iri çaydır, çox iri çaydır. Bura gələndən çox sonra sonra burada da təsadüf elədim, ancaq Gürcüstan çayının yerini verir. Təvəkkül müəllim, deyirlər ümumiyyətlə hansı çay ki gec dəmlənir, bu onun daha təbii olmasından xəbər verir. Çox yayğındır. Məsəl üçün, əgər çox tez dəmlənirsə, demək ki, yaxşı boya qatılıb ki, o dəqə yayılır. Mən səbində bir fakt deyim. Buyurun. Bu tatarlar var, Kazan tərəfdə yaşayan tatarlar. Həmin tatarlar çayı ən azı bir 40 dəqiqə. 50 dəqiqə. Yemək pişirməyə bərabərdir ki. İnanırsınız. Daha da həvəsi olar çay içməyə. Biz Azərbaycanlılar, o çaya yaxın durmarıq. Lakin onların ənənəsinə görə, onlar çayı qaynadırlar. Yeri gəlmişkən, bax, bizdə çay bir ki burun qaynadı, dillər onu at getsin də, dəm qaynadı. Düz deyirlər. Amma məsələn, yaxın qonşu Türkiyədə çay mütləq ki qaynadılır, sonra içilir də, biraz acı olur onların çayı. Bu mənada necədir sizin fikriniz? Yəni, çay dəmlənməsi necə olmalıdır, hansı etaplardan keçməlidir? Çayın dəmləməyin yeganı yolu budur ki, məsələn deyək də, rəng çayın içində bir iki qaşıq, çay qaşıq. Aha, çay qonaq sayına və s. görə. Üstünə su alırsan, belə deyək. Gözləyirsən onun yanına. Elə ki, bir dənə söz deyəcəm, Bakı sözüdür. Dincildədir. Bir balaca tərpəniş yarandı o istidə. Axotojəndə onu hiss eləmirsən. Elə ki, o bir tərpəniş yarandı. Artıq həm iyi, həm o tərpənişi sənə deyir ki, məni tez götür. Çayların oyanı. O çay, artıq dəmlənmiş çay. Özə bir məsələ vardı. Bilmirəm, məyə orada epizodlarda göstərdilər. Çayı elə ki, dəm aldı, onu dərhal içməzdi. Onu bir 5 dəqiqə, 3 dəqiqə üstün örtüb, tam dəmlənməsinə qədər gözləmək lazımdır. O zaman çayın keyfiyyəti də, ətri də, dadı da olur, güzəl rəngi. Yoxsa elə belə deyək də, təmtərəsi gələ həmişə. Rəngi tökürsən, nədir, çayı tökürsən, rəngi aldı, özünüzü çay tökürsən. İndi elə deyə, rəngi siz çaşdınız, amma düz dediniz, rəngi tökürük biz çoxumuz. Çünki keyfiyyətli çaya o qədər əl çatanlığımız aşağı edib ki, elə rəngi tökürük, üstünə su tökürük, olur çay. Bir dənə məsələ deyim ki, məsələn, Azərbaycanda çayçılıqla əlaqədar, çay məsələləri ilə əlaqədar o qədər bizim gözəl adət ənənələrimiz var ki, onları yazıb ərsəyə gətirəsən, bəlkə də ardaca kimsə yazıb, böyük bir qalın bir kitab çıxa bilər.
Bilirsin, bizim adətlərimizin içərisində çay tam sirayət edib. Onurğa sütunu kimi. İstəsəniz deyə bilərəm. Düyündə bir ikisini deyəm. Hə, deyim də. Məsələn, çayın növləri var. Azı çay. Kəşli şotu çayı. O, qatılmadı artıq. Ondan... Yaşıl çay. Yaşıl çay. O, əlbəttə, bizim ölkə üçün, millətimiz üçün xarakterik deyil. O, Orta Asiya üçün xarakterikdir. Maşa çayı yaşıl var çay, məsələn. Bəli. Sonra dürənk çayı. Dürənk. Dürənk çayı. Bu nədir? Mən də uzatmayayım söhbəti. Bu dürənk çayı maraqlıdır. Bu bizim birbaşa adətimiz, çayçılığımızla bağlıdır. Maraqlıdır. Dür sözü iki deməkdir. Bəli. Dürənk, iki rəng. İki rəng çay. Adı hələ belədir. Bir qızsın, Allah cəmi subaylara qismət eləsən inşallah. Bildi. Bizim də imkanımız olsa iştirak eləyək. Əgər qızın hərsinə gəlirlərsə, hərsinə gəlirlərsə oğlan evindən, ki qəti surətdə bunlar hər cavabını alsınlar ya yox, birdən sabah sözlərini dalına qaça bilərlər. Gəlirlər, otururlar, beş gəlmə oradan, buradan söhbət eləyəndən sonra artıq arvad elçiləri, qadın elçiləri bu məsələdən qabaq gəlib ev yiyəsinin, qız ailəsinin hərsini alıb. Hərsini alıb. Lakin məramlı səfirlər bunu rəsmiləşdirilməsi lazımdır. Bunu rəsmiləşdirilməsi üçün demək, kişilər gəlir, elçiliyə gəlir. İndi baxabları hə demək lazımdır. Nəhayət demək, gələn elçilərdən ən axsaqqalı deyir ki, məsələn, filan kəs, sən qızı bizim oğlumuza verirsən, yoxsa yox. Bu axsaqqal da hə, hər deyib çayınızı içsin. O zəmanət kağızı olur, o düyü rəngli çay. İndi deyir, o çayı necə düzəldirlər? Necə? Qaynar suyu yarıya qədər tökürlər stəkanın içərisinə. Sonra ora quru çay atırlar. Quru çay atırlar. Hələ ki, hə cavabı verildi, ikinci dəfə isti su tökürlər istəkanın içinə, çay qalır belə, qarışmır bir-birinə. Qarışmır bir-birinə. Dürənk çay. Olur dürənk çayı. Yəni, dürənk çayı gəlinin, qızın ərə verilməsinin həsidir. Allah mübarək eləsin. Allah mübarək eləsin. Biz də mübarək elədik. Biz də yavaş-yavaş mübarək eləyirik. Çünki efirimiz artıq mübarək olmaq üzrədir. Çox şad olduq sizi efirimizdə görməyə, Təvəkkül müəllim. Can sağlığı arzuluyuruq sizə. Əziz dostlar. Çox sağ olun. Yarım dəqiqə. Çox sağ olun, minnətdarlığımı bildirirəm. Belə mövzular ki var, bunlar böyük mövzulardır. Vallahi. Xüsusən Təvəkkül müəllim kimi çox danışan adam üçün bu mövzu bitib düşənmir. Dolu danışan deyil. Belə mövzular qoyanda, biraz vaxtı oğurluyuz oradan burada. Mənə vaxt ayırırız ki, mən ürəyimi boşalda bilim. Təvəkkül müəllim, oğurluq bir şeydir. Bizə ayrılan vaxtı, bilirik ki, sizdə onsuz da vaxt yetməyəcək. O qədər dolu insansız, o qədər məlumatlı insansız ki. Həmişə süfrənizdə ətirli, dadlı çaylar olsun. Həmişə xoş günlər münasibəti ilə süfrələrə çay paylansın. Amin. Təşəkkür edirəm. Allah razı olsun. Əziz tamaşaçılarımız, nəzərinizə çatdıraq ki, efirimizin qonağı tarix elmləri doktoru, professor, etnoqraf Təvəkkül Səlimov idi. Çayınız həmişə isti olsun, dəmli olsun, ətirli olsun, əziz dostlar. Beynəlxalq çay gününüzə mübarək olsun. Elə çay mahnısı ilə bugünkü efirimizi belə çay içərək tamamlayırıq. Sağ olun, sağlıqla qalın.